27 yıl evvel milli kahramana emanet edilen xəncər. Dedi gün o gün olsun ki, şuşa alınsın, mən gəlib xəncəri sizdən alırım. Həmin xəncərin əsl sahibi kimdi? Vilisdi, bizim həyətə gəldi. Osman Kurnaz oğlunun axtarışına çıxdı. Mən bir pişmanlıq duydum yani. Həmin qadın hamilə ikən Türkiyədən niyə qaçıb? Bir hakim ve savcıyı vurdu onu, cezaevine düşdü dedi. Osman Kurnaz sesini eşidib üzünü görmədiyi oğluna qovuşacaqmı? Hayal ediyorum, hani boyu, boşluğu nasıldır diye. Bugün saat 16'da Sən Axtarıram'da